Dünenki panikanı nəzərə alıb, ölkədə ən iri supermarketlər şəbəkəsinin kimə və kimlərə aid olması ilə bağlı qısa araşdırma etdim. Məlum oldu ki, istənilən halda ölkənin birinci ailəsinə və ona yaxın olan şəxslərə aidiyyatı danılmazdır. Yadıma platforma filmi düşdü. Cəmaatı mərtəbədən mərtəbəyə tullayıb, kənardan izləyib kef edirlər. Buyurun, bu da siyahı. Oxuyun, paylaşın, düşünün. Araz, Oba, Favorit və Spar marketlərinin sahibi kimi Veysəloğlu Məhdud Məsuliyyətli Cəmiyyəti göstərilir. Veysəloğlu Qrup Məhdud Məsuliyyətli Cəmiyyətinin qanuni təmsilçisi Aydın Veysəloğlu Talıbovdur. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasil Talıbova yaxınlığı ilə bilinir və onun oğlunun kurasiyasında olduğu deyilir. Aydın Talıbov, Prezident İlham Əliyev tərəfindən tərəqqi medalı ilə təltif edilib. Ümumi 1000'e yaxın yerdə mağazalar mövcuddur. Bravo supermarketlərinin sahibi kimi Azərbaycan Supermarket Məhdud Məsuliyyətli Cəmiyyəti göstərilir. Məhdud Məsuliyyətli Cəmiyyətin qeydiyyat olduğu Bakı şəhəri, Nəsimi rayonu Neftçilər Prospekti ev 153 ünvanında Paşa İnşaat, Paşa Texnolog, Paşa Sorta kimi şirkətlər qeyd olunub. Birbaşa İlham Əliyevin ailəsinə məxsus holdingin supermarketi hesab olunur. 36 məkanda marketləri mövcuddur. Neptun supermarketlər şəbəkəsinin 2003-cü ildən Salton Group şirkətinə bağlı olduğu qeyd olunur. Araşdırmacı jurnalistlər sübut ediblər ki, bu şirkət Fövqəladə Hallar Naziri Kamaləddin Heydərova məxsusdur. Onu da qeyd edim ki, son 3 ildir ki Kamal müəllimin şirkətləri Paşa Evlər klanı tərəfindən mənimsənilir. 15 məkanda marketləri mövcuddur. Bazarstor və Almarket supermarketləri Azarsun Holding'a bağlıdır. Bildiyiniz kimi, bu holdingin rəhbəri Türkiyəli, Kürd əsilli Abdulbari Gözəldir. Beynəlxalq araşdırmaçı, jurnalistlər konsorsiumunun geniş araşdırmasına əsasən, Gözəl ailəsinin gizli offshore şirkətlər vasitəsilə İlham Əliyevlə əlaqələrinə dair sənədlər əldə olunub. Belə ki, iş adamı Həsən Gözəl, Virgin Adalarında 2008-ci ildə Prezident qızlarının adına qurulan Rosamond International şirkətinin direktoru imiş. 51 yerdə mağazaları mövcuddur. Bizim market mağazalar şəbəkəsi sabiq nazir Eldar Mahmudovun idi. Belə ki, məhkəmələrin birində keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun əmisi oğlu, eyni zamanda köməkçisi Vüqar Mahmudovun bu marketi idarə etdiyi məhkəmə sənədlərində təsdiqini tapmışdı. Hazırda isə Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi, şöbə müdürü, birinci dərəcəli dövlət müşaviri Fuad Ələsgərov idarə edir. 14 məkanda marketlər mövcuddur. Rahat və Sarı Market şəbəkəsinin rəsmi sahibi Cəlal Rasimoğlu Babakişiyevdir. Hazırda isə Rövnəq Abdullayevin rəhbərlik etdiyi Sokarın kurasiyasındadır. Daha dəqiq, Sokarın sərmayələr və marketing üzrə vitse-prezident müavini Adnan Əhmədzadənin. Rahat Market şəbəkəsinin 42 yerdə marketləri mövcuddur. Fresco və Səbət supermarketlərinin direktoru rəsmi olaraq Kamran Yusufoğlu Eyyubovdur. Kamran Azərbaycan Respublikası Baş Nazirin birinci müavini Yaqub Eyyubovun qardaşı oğludur. Həmçinin Grand Mart, Avromart və Bolmart supermarketlər şəbəkəsi Aurora Group şirkətinə aiddir. Ümumi 50-dən çox supermarket fəaliyyət göstərir. Nömrə 1 Gilan Çörək Zavodu adından da göründüyü kimi Gilan Holding'a aid olan zavod bir zamanlar Fövqəladə Hallar Naziri Kemalettin Heydərova məxsus olsa da Əliyevin qızlarının Gilan Holding'də böyük paya sahib olmaqlarını araşdırmaçı jurnalistlər təsdiqləyiblər. Bakının ən böyük və istehsal gücü birincilərindən olan çörək zavodudur. Videolarımızı vaxtında izləmək üçün abunə olub bildirimləri açmağı unutmayın.